çıxışı üçün səhnəyə sənətşünaslıq üzrə fəlsəfə doktoru, musiqişünas Səadət Təhmiraz qızı dəvət olunur. Hər vaxtınız xeyir olsun, əziz sənətsevərlər. Bugün yenə bu gözəl musiqi məbədgahında ölməz musiqinin sehrinə dalacaq. Və bu ölməz musiqinin də yaradıcısı Azərbaycan Bəstəkarlıq Məktəbinin görkəmli simalarından olan unudulmaz bəstəkarımız Fikrət Əmirovdur. Fikrət Əmirov 1922-ci il noyabr ayında elə bir sənətkarın ailəsində dünyaya göz açmışdı ki, doğrudan da bu sənətkar Azərbaycan musiqi mədəniyyətinə böyük töhfələr vermişdi. Söhbət Məşədi Cəmil Əmirovdan gedir. Atasının musiqiyə, daha doğrusu musiqidəki fəaliyyəti və onu əhatə edən görkəmli musiqiçilər məhz Fikrət Əmirovun uşaq diqqətini cəlb edir. Bu insanların isə diqqətini cəlb edən Fikrət Əmirovun fitri istedadı olur. Təəssüf ki, Məşədi Cəmil, yəni Fikrət Əmirovun atası 1928-ci ildə, yəni bəstəkar 6 yaşında olarkən dünyasını dəyişir. Fikrət Əmirov bacıları ilə birlikdə anası Dürdanə xanımın himayəsində böyüyür. Amma necə böyüyür? Mükəmməl təhsil alır, istedadı ilə ətrafdakı insanların da diqqətini cəlb edir. 1939-cu il. Fikrət Əmirovun həyatında böyük bir səhifə açılır. Təsadüfən, anası Dürdanə xanım Bakıda Məşədi Cəmilin yaxın dostları Ölməz Bülbüllə və Üzeyir bəylə qarşılaşır. Daha doğrusu, əslində o Bülbüllə rastlaşır və Bülbül Fikrət haqqında Dürdanə xanımdan soruşarkən, o, məhz Fikrətin təhsilini başa vurduğunu söylüyür, yəni orta təhsilini başa vurduğunu söylüyür və Bülbül dərhal onun Bakıya gəlməsini təkidlə Dürdanə xanımdan xahiş edir. Beləliklə, Fikrət Əmirov Bakıya gəlir və Bülbül onu daha Üzeyir bəyin yanına aparır və belə deyir, Üzeyir, bu Fikrət bizim əziz dostumuz Məşədi Cəmilin oğludur. O, bəstəkar olmalıdır. Doğrudan da, Bülbülün söylədiyi bu fikir və Üzeyir bəyin də Fikrət Əmirova olan qayğısı onu bəstəkarlığa gətirir. Elə yaradıcılığının ilk dövrlərindən Fikrət Əmirov həm Üzeyir bəyin, həm də Bülbülün qayğı və diqqəti ilə əhatə olunur. Elə Fikrət Əmirov ilk yaradıcılıq illərindən özünün gələcəkdə müqtədir bir sənətkar olacağını yazdığı əsərləri ilə, ölməz musiqisi ilə ispat etdi. Və Fikrət Əmirov Azərbaycan Bəstəkarlıq Məktəbinin görkəmli simaları səviyyəsinə yüksəldi. Təbii ki, bu yol o qədər də asan olmadı, bu yol o qədər də qısa olmadı, uzun bir yol gələn Fikrət Əmirov Azərbaycan Bəstəkarlıq Məktəbinin zirvəsinə yüksəldi. Bu yolda Ölməz Səməd Vurğunun Fikrət Əmirov haqqında bir fikrini diqqətinizə yetirmək istəyirəm. Fikrət Əmirovun Azərbaycan suitası vaxtilə Azərbaycan radiosunda səslənir və təsadüfən Ölməz Səməd Vurğun bu əsəri işidir və bir-iki gün keçir, o küçədə Fikrət Əmirovla rastlaşır və deyir Fikrət Əmirova, aya, o gün radioda sənin simfoniyana qulaq astım, lap kəpəzin başına çıxmışdım. Əgər Ölməz Səməd Vurğunun təbirincə desək, Fikrət Əmirov yalnız kəpəzin başına deyil, öz ölməz musiqisi ilə Azərbaycan musiqi mədəniyyətinin zirvəsinə yüksəldi. O mədəniyyətin ki, o Fikrət Əmirovun musiqisi ilə, əsərləri ilə zənginləşdi. Fikrət Əmirov milli musiqi üslubunda elə əsərlər yaratdı ki, o dünya musiqiçilərinin də diqqətini cəlb etdi. Sovetlər dövründə SSRİ-yə gəlmiş Leopold Stokovski, görkəmli Amerika dirijoru, məhz Fikrət Əmirovun yaradıcılığını və onun Şur və Kürdovşarı simfonik muğamlarını yüksək qiymətləndirib, 1961-ci ildə həmin əsərlərin Amerikada səslənməsinə təşəbbüs göstərdi və hətta Fikrət Əmirovu da Amerikaya dəvət etdi. Əlbəttə, Sovetlər məkanında belə bir uğura nail olmaq elə Azərbaycanın da uğuru demək idi. Fikrət Əmirov Azərbaycanımıza belə uğurlar çox bəxş edib. Onun yaratdığı simfonik muğam janrı dünyada heç bir analoqu olmayan bir janrdır.
Şur Kürdovşarı, Gülistan Bayat Şiraz simfonik muğamları bu janrın ən gözəl inciləridir və Fikrət Əmirov özündən sonraki bəstəkarlara da sanki bir yol açdı, bir cığır açdı. Ondan sonra Süleyman Ələsgərov, Maestro Niyazi, Tofiq Bakıxanov, Vasif Adıgözəlov və digər bəstəkarlarımız simfonik muğam janrına müraciət etdilər. Fikrət Əmirov sivil operası ilə Azərbaycanda ilk lirik-psixoloji opera janrını yaratdı. Bu operada dahi Üzeyir Hacıbəylinin ənənələri davam olunmaqla Fikrət Əmirovun öz üslubu daha gözəl şəkildə ifadə olunur. Fikrət Əmirov xalq musiqisindən bəhrələnən bir bəstəkar idi. Fikrət Əmirov milli üslubda zəngin melodiyaya malik çox dəyərli əsərlər yazıb. Bu yerdə Ölməz Şostakoviçin də Fikrət Əmirov haqqında dediyi bir fikri xatırladıram ki, Fikrət Əmirov musiqisinin canı gözəl melodiyadır. Bax, bizə də bəstəkarı sevdirən bu gözəl melodiyalardır ki, onlar Fikrət Əmirovdan bizə ən gözəl yadigarlardır. Fikrət Əmirov klassik Azərbaycan poeziyasına da dərindən bələd idi. Nizaminin, Nəsiminin poeziyasında onun musiqisi intişar tapmışdır. Əlbəttə, bütövlükdə Fikrət Əmirov yaradıcılığı haqqında bunu demək olar ki, sözün əsl mənasında qeyri-istedada malik bir sənətkar idi. O, bəstəkar, təbliğatçı və tədqiqatçı kimi yüksək fəaliyyət göstərmişdi. Fikrət Əmirovun rəsmi pedagoji fəaliyyəti olmasa da, neçə-neçə bəstəkarlar ondan mənəvi dərs almışdılar və o, neçə-neçə nəslin mənəvi müəllimidir. Elə hər bir Azərbaycanlının da mənəviyyatını zənginləşdirən ölməz bir sənətkardır. Bugünkü konsert proqramında siz o əbədi sevginin müəllifi olan Ölməz Fikrət Əmirovun çox dəyərli əsərlərini sevə-sevə dinləyəcəksiniz. Ona görə sevə-sevə dinləyəcəksiniz ki, Fikrət Əmirov da bu əsərləri böyük sevgi ilə qələmə almışdır. Bu ölməz bəstəkar elə öz əsərləri ilə bizim və bizdən sonra gələn neçə-neçə nəsillərin sevgisinə layiq olacaq. Bu sevgiyə dəyər verən və bu sevgini nəsildən nəsilə ötürən xalqımızı, dövlətimizi və bu sevgini yaradan ölməz bəstəkarımız Fikrət Əmirovu ürəkdən alqışlayır və ona daim rəhmət diləyir, ruhunuz şad olsun deyirik. Sizlərə isə xoş istirahət diləyirəm. Çıxış edir Azərbaycan Dövlət Xalq Çalğı Alətləri Orkestri, bədii rəhbər və baş dirijor Ağaverdi Paşayev. Min Bir Gecə Baletindən Şəhrizadın Bayramı. Thank you.
Sevil operasından Dilbərin nəğməsi. Solist, Respublika və Beynəlxalq müsabiqələr laureatı, prezident təqaüdçüsü Lalə İbrahimova. Kürdovşarı simfonik muğamından fragment. Thank you.
Fortepiano və xalq çalğı alətləri orkestri üçün konsert 3 hissədə. Solist Azərbaycan Respublikasının xalq artisti Yeganə Axundova.